Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-ci olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 33 gündür davam edir. Soyuq havanın keçməsinə baxmayaraq, aksiya iştirakçılarının fəaliyyətinə heç bir maneə yaranmır. Onlar üzərində Azərbaycan, Rus və İngiliz dillərində yazılmış plakatlar qaldırır və müxtəlif şüarlar səsləndirirlər. Etirazçıların olduğu yolda hərəkətin sərbəstliyi təmin olunduğundan yol humanitar məqsədlər üçün açıq olaraq qalır. Vətəndaş müqaviləsi partiyasının deputatı Vigen Xaçetiryan Ermənistanın baş naziri Nikol Paşinyanın və Ruben Vardanyanın iddialarını ifşa edib. Paşinyanın partiyasının üzvü olan deputat Vigen Xaçetiryan Qarabağda cəmi 40 min erməninin yaşadığını və onların Bakı ilə dialoqunun zəruriliyini qeyd edib. Maraqlı məqam isə ondan ibarətdir ki, daha əvvəl həm Paşinyan, həm də Vardanyan açıqlamalarında Rusiya sülh məramlarının müvəqqəti nəzarəti altında olan ərazilərdə 120 min erməninin yaşadığını bildirirdiler. Gərginlik Rusiya və Azərbaycanın maraqlarından irəli gəlir. Biz Xankəndi ilə Bakı arasında birbaşa dialoqa keçməliyik. Qarabağda yaşayan 40 min qəzəbli sakin Ermənistana gələrək hakimiyyətin dəyişdirilməsini tələb etsələr, bu, Rusiya Federasiyası üçün yaxşı olar. Bakı ilə İrəvan arasındakı münasibətlərdəki son həftələrdə nəzərə çarpan gərginlik bizi sözsüz ki, narahat edir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi brifinqdə bildirib. O, Nikol Paşinyanın Rusiya qoşunları Ermənistanın milli təhlükəsizliyinə təhdiddir bəyanatına da münasibət bildirib. Maria Zaxarova bu açıqlamanı absurd adlandırıb. Məhz Ermənistan rəhbərliyi son anda Xarici İşlər Nazirinin Moskvaya səfərindən imtina elədi. Bu, əslində təkcə sülh müqaviləsini deyil, Laçın dəhlizindəki vəziyyət daxil olmaqla Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına dair digər vacib məsələlərdə müzakirə etməyə mane oldu. Əgər Ermənistanlı tərəfdaşlar həqiqətən də qeyd olunan problemlərin həllində maraqlıdırlarsa, birgə iş davam etdirilməlidir. Burada açar sözlər birgə və işdir. Artıq dediyim kimi, sülh müqaviləsi ilə bağlı Ermənistan-Azərbaycan danışıqlarına meydan verməklə bağlı Rusiyanın təklifi qüvvədə qalır. Bizim vasitəçilik imkanlarımız hər zaman tərəflərin sərəncamındadır. İran Ermənistanla Azərbaycan arasında münaqişənin davam etməsini istəyir. Bunu İsrailli ekspert David Edelman ITV Xəbərə ekskluziv müsahibəsində deyib. İran və Ermənistan əməkdaşlığı iki tənhalığın qovuşması kimidir fikrini irəli sürən ekspert daha nələr qeyd edib. İran niyə Cənubi Qafqazda davamlı sülhü dəstəkləmir? Dinləyək. Təsəvvür edin ki, sabah Ermənistan Azərbaycanla sülh müqaviləsi bağladı. Əsil sülh başladı. Zəngəzur dəhlizi, bütün kommunikasiyalar açıldı. Azərbaycanla sülh bağlanarsa, Türkiyə ilə də razılıq əldə olunur. Ermənistanın artıq Azərbaycandan, Türkiyədən, Gürcüstandan keçən yolları var. Ermənistan öz iqtisadiyyatını düzəltməyə başlayır. İran nə etsin? Onun iki pəncərəsindən biri bağlanır. Buna görə də aydındır ki, İran münaqişənin davam etməsində maraqlıdır. Türkiyə, Rusiya və Suriya arasında üçtərəfli görüş fevralda baş tuta bilər. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu Anadoluya müsahibəsində deyib. O, bununla yanaşı İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahanın yanvarın 17-sində Türkiyəyə səfər edəcəyini bildirib. Nazir həmçin söyləyib ki, bütün ölkələrdə diplomatik təmaslar davam etdirilir. Terror təşkilatlarının fəaliyyətinə son qoyulmayana qədər İsveçin NATO-ya qəbulu prosesini irəli aparmaq mümkün deyil. Bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğanın sözçüsü İbrahim Kalın Twitter-da yazıb. O qeyd edib ki, Stokholm'da prezidentimizə qarşı törədilən mənfur hərəkətləri qəti şəkildə pisləyirik. Biz reaksiyamızı və gözləntilərimizi İsveç rəsmilərinə çatırdıq. Belə hərəkətlərə qarşı konkret tədbirlərin görülməsi qanunun tələbidir və bizim üzərimizə düşən öhdəlikdir. Xatırladaq ki, Kalının şərhi PKK terrorçularına dəstək məqsədi ilə Stokholmda keçirilən mitinglə bağlıdır.
Peruda hər il minlərlə xarici turisti qəbul edən Kusko şəhərindəki hava limanı etirazlar səbəbiyle fəaliyyətini dayandırıb. Bu barədə ölkənin Nəqliyyat və Rabitə Nazirliyi məlumat yayıb. Nazirlikdən bildirilib ki, bu tədbir insanların sağlamlığının qorunması və hava nəqliyyatının təhlükəsizliyinin təmin edilməsi məqsədilə həyata keçirilir. Regional hakimiyyət orqanlarının məlumatına görə, asayiş keşikçiləri ilə etirazçılar arasında toqquşma zamanı bir nəfər həlak olub, 20-yə yaxın hüquq mühafizə orqanı əməkdaşı daxil olmaqla 60 nəfər isə yaralanıb. Bu saatlikte size çatıracağımız haberler bunlar idi. Helalik.